Həyatımızın müxtəlif sahələrində qadınlara qarşı zorakılıqlar qalmaqdadır. Bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev gender bərabərliyinin və qadın hüquqlarının təşviqində vətəndaş cəmiyyətinin rolu mövzusunda keçirilən konfransda deyib. Komitə sədri bildirib ki, üstün məlumatlarına görə dünyada hər üç qadından biri ya evdə, ya da işdə zorakılığa məruz qalır. Bugün işsiz qadınlar 57,5% təşkil edir. Baxmayaraq ki, əmək qabiliyyətli qadınların sayı kişilərin sayından çoxdur. Əsas diskriminasiya burada qadın əməyinin kişi əməyinə nisbətən az qiymətləndirilməsidir. Bu, bütün dünyada belədir. Azərbaycanda qadınların əməyi kişi əməyindən daha az qiymətləndirilir. Bunun bünövrəsi iqtisadi azadlıqdır. Əgər iqtisadi azadlıq olmayacaqsa, biz sosial azadlığı da təmin edə bilməyəcəyik. Ev işlərinin, ailə üzvlərinə qulluqla bağlı haqqı ödənilməyən iş saatlarının 77% qadınların payına düşür. Bu haqqı zəhmət çəkib, kişi ödəməlidir. Çünki əgər evdə qadın olmasa, kişi bu işi görmək üçün kimisə tutmalıdır. Elmi-texniki fəaliyyət sahəsində qadınların əmək haqqısı kişilərin əmək haqqısından yalnız 47%-ni təşkil edir. Səhiyyə və sosial xidmətlər sahəsində bu rəqəm 63%-dir. Baxmayaraq ki, bu sahədə qadınlar kişilərdən daha çoxdur. Qadın sahibkarlar sayında rəqəm aşağıdır. Sahibkar qadınların sayı, sahibkar kişilərin sayından 3,7 dəfə azdır. YAP sədrinin müavini, mərkəzi aparatın rəhbəri Tahir Budaqov isə Musa Quliyevin ev işi görən qadınlara pul ödəməsi fikri ilə razılaşmayıb. Tahir Budaqov bildirib ki, Azərbaycan qadınları ailəyə bağlıdır. Burada beynəlxalq təcrübə ilə yanaşı, cəmiyyətin fikri də nəzərə alınmalıdır. Musa Quliyev isə bir daha təkrar edib ki, qadının evdəki zəhməti kişilər tərəfindən qiymətləndirilməlidir. Bu təklifi qadının evdə gördüyü işin qiymətləndirilməsi üçün verdim.